Xəzər rayon polis idarəsinin müstəntiqi Tural Aslanovun nişanlısı Günay Cabbarovanı qətlə yetirdiyi, daha sonra intihar etdiyi bildirilir. Hadisə aprelin 22-sində günorta saatlarında Nərmanov rayonu ərazisindəki evdə baş verib. Faktı Daxili İşlər Nazirliyinin mətbuat xidmətdə təsdiqləyib. Bu qurumdan verilən məlumata görə, hadisə qısqanclıq zəminində baş verib. Tural Aslanov bundan əvvəl Şamaxı və Qaradağ rayon polis idarələrində də müstəntiq vəzifəsində çalışıb. Faktla bağlı Nərmanov rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə və 125-ci özünü öldürmə həddinə çatdırma maddələri ilə cinayət işi başlanıb. Bu son bir ay ərzində ölkədə 5-ci haldır ki, şəxs əvvəlcə həyat yoldaşını və ya sevgilisini öldürür, daha sonra isə özü intihar edir.